qamışı. Hələlik Xocabənd ərazisindəyik. Köhnədir. Bura Xocabənddir. Hə, Xocabənd ərazisidir. Xocabənddə ən uca dağdır, adı yadımdan çıxır. Bax, bax, bu odur. Hə, arxanızda görürsən. Unutmuşam indi, çox həyəcanlıyam, çox şeylər unutmuşam. Amma torpağa, o işğaldan azad olunmuş torpağa ayaq qoyanda ilk ürəyimlə keçən bir söz oldu. Ruhunuza qurban olum şəhidlərimiz. Allah and olsun, səmimi qətdən edib. İlk eynimi o gəldi. Bilmirəm, sevinim, bilmirəm, ağlayım, bilmirəm, gülüm. Bir de karma karışık bir hislerim şimdi. Hörmətli izləyicilər, biz kanalının 13 olaraq bugün Cıdır düzündəyik. Sizə buradan reportaj təqdim edirəm. Bəli, Cıdır düzümüz. Şuşaya gideceğim xəbəri eşidəndə məqsədim çox dəqiq idi. Oradan yaxşı bir reportaj hazırlayıb getmək, həsrətində olanların az da olsa ürəyinə su səpmək. Gəzmək, çəkmək, göstərmək. Lakin o torpaqlara ayaq basdıqdan sonra hər şey ağlımdan çıxdı. Elə bir təsvir olunmaz duyğu bürüdü ki, içimi, özümü yuxudaymış kimi hiss etdim. Əlimi yumaq istəyirdim. Dedilər, yarım saat olar, Şuşada su kəsilib. Bir problem ancaq bu qədər şirin səslənə bilərdi. Bir problem ancaq bu qədər xoş ola bilərdi. Heç vaxt ağlıma gəlməzdi ki, bir gün bir ərazidə suyun kəsilməsi sözünə belə sevinə bilərəm. Hörmətli Kanal 13 izləyiciləri, biz bugün Şuşa şəhərindəyik. Bugün burada Cıdır düzündən sizləri salamlayıram. Nə xoş bizə ki, bugünü sizlərlə birlikdə qeyd edirik. Gördüyünüz bu ərazilər hər biri bizim qazilərimizin, şəhidlərimizin canı bahasına, qanı bahasına azad olunmuş ərazilərdir. Həmin ərazilərdən, bax, yaxında gördüyünüz kənd də Xankəndidir. Tezliklə sizin hər birinizi həmin ərazilərdən salamlayacaq. Bugün həm qürurluyuq, həm kədərliyik. Kədərliyik ona görə ki, yol boyu gələ-gələ biz güllələnmiş, əsarət altında illərdə saxlanılmış Azərbaycan kəndlərini, böyük bir əraziləri gördük. Çox təəssüf ki, biz bu neçə illər ərzində həmin əraziləri görə bilməmişik. Düz bir il, bir ay, 19 gündən sonra buradan sizləri salamlamaq qismətimiz oldu. Əlbəttə, çox qarışıq işlər içərisindəyik. Bir tərəfdən Azərbaycan dövlətinin, Azərbaycan mədəniyyətinin, Türk dünyasının mədəniyyət paytaxtı olan, eyni zamanda Qarabağdakı böyük qələbəmizin bir növ simvoluna çevrilmiş Şuşada olmağın sevinci içərisindəyik. Digər yandan da şəhərə baxanda erməni vandallarının illər öncə bu möhtəşəm şəhərə törətdiyi vəhşiliklərdən doğan belə deyək kin və qəzəb içərisindəyik. Amma əlbəttə möhtəşəm hissdir. Düşünəndə ki, indi gəzdiyimiz, qürurla gəzdiyimiz bu torpaqlarda Azərbaycan əsgərlərinin, Azərbaycan gənclərinin qanı var. Onların qanı bahasına biz bugün burada fəxr edərək danışa, gəzə bilirik. Doğrudan da insan çox qarışıq duyğular içərisinə düşür. Nə demək olar? Bu doğrudan Şuşa bizim qələbəmizin, Şuşa bizim mədəniyyətimizin simvoluna çevrilib. Yəni düşmən arxada da biz bizim tarixi şəhərimiz olan
Xankəndini görürük. Bizdən çox uzaq deyil. Məsafəcə də çox uzaq deyil. Ruhən də çox uzaq deyil. Mən tamamilə əminəm ki, çox yaxın vaxtlarda elə bax burada gəzdiyimiz bu əsrarəngsiz təbiətdə gəzdiyimiz kimi çox yaxın vaxtlarda elə o şəhərin də küçələrində biz sevə-sevə qürurla gəzəcəyik. Biz buna görə qəhrəman şəhidlərimizə, qəhrəman qazilərimizə, Ali Baş Komandana minnətdarıq. Sözün Lalə xanım buyurdu. Dedim nədir? Deyəsən dedi çiyələkdir. İndi isə laf çiyələkdir olmasa, laf bəlkə də yabanı bir bitkidir. Mənim üçün bu əzizdir. Suya qoyacağım rayona gedəndə kətdəki məhləmə əkəm. Yəni Şuşanın bir parçasında olsa, Cızdırızın bir parçasında Zərdabdakı məhləmə köçürəcəm. Allah bizə bu günü qismət eləyib. Bundan böyük mənim üçün nətərdir, xoşbəxtlik yoxdur. Tək ki, bir də Şuşa alınmasın, Qarabağ daim bizimlə olsun və Şuşa Azərbaycandır. Bütün bu xoşbəxtliyi bizə yaşadanlara, bu gözəlliyi görmək üçün bizə yaşadanlara, yaşadanların şəhdən ruhşad olsun. Allah qazilərin can sağlığı versin. Çox belə qeyri-müəyyən hisslərdir, həm də o qədər belə möhtəşəm hisslərdir ki, bəlkə də sözlə ifadəsi də doğrudan çətindir. Şuşanı heç vaxt görməmişdim, heç yuxularımda da görməmişdim. Yəni Şuşa mənə həmişə yəni məkan baxımından da, mən Oğuzda, Şuşa, Qarabağ, təsəvvürün ayrı-ayrı təbii ki zonalardır. Heç vaxt, yəni biz özümüzü tanıyanda da mən Şuşada heç vaxt yəni xatırlamıram ki, ya olmuşam ya yenidirəm, yuxularıma da girməyib. Amma eyni zamanda da Şuşa mənə həmişə məsafə baxımından da uzaq olub. Eyni zamanda da bu hadisələrdən sonra da həmişə bir köynək uzaq olub. Elə fikirləşmişəm ki, Şuşanı qaytarmaq daha qeyri-mümkün olacaq. Çünki 28 il, 30 ilə yaxın bir müddət az bir müddət deyil. Yəni bir igidin ömrü deyirlər. Ona görə də hadisələr də elə cərəyan eləyirdi ki, adam düşünürdü ki, Şuşadan bir dəfəlik əlimizi üzmüşük. Şükür bu günə. Şükür bu günə və sən demə Şuşa deyildiyi kimdə var imiş. Şuşa doğrudan da Azərbaycanın, Qarabağın ürəyidir. Həqiqətən də həmişə o sözə də qıcıq olmuşdum ki, niyə məhz digər, tutaq ki, Xocalı demirik, Ağdam demirik, tutaq ki, Zəngilan demirik, Kəlbəcər demirik, məhz Şuşa deyirik. Amma Şuşa doğrudan da tamam əsrarəngiz bir yerdir. Onun üçün Allah imkan yaratsın ki, hər bir sadə azərbaycanlı da, Şuşalı da elə bu torpaqlara gəlsin, belə ürəyi istəyən kim gəlsin, kef istəyən də gəlsin. Bax, indi də onsuz Şuşa doğrudan da Azərbaycanlıdır. Amma mən istəyirəm ki, sözün əsl mənasında biz bura deyə gülə, kefimiz istəyəndə durub nə bilim bir piknik eləməyə, durub nə bilim bir toya, bir məclisə və yaxud oturub bir yemək yemək üçün biz Şuşaya gələ bilək. Bu günü çox ürəkdən arzulayıram, amma yenə də deyir ki, olanımıza da şükür və bu gün Şuşanı, baxın, bu təbii istehkamı dişi ilə, dırnağı ilə, dırnaq-dırnaq, cırmaq-cırmaq alan igidlərimizə də Allah sizə min dəfə rəhmət eləsin deyirəm. Min dəfə rəhmət eləsin, siz görün nə oğullar olmuşsunuz ki, bu qayalardan da sərt oğullar olmuşsunuz ki, siz gəlib Şuşanı ala bilmişsiniz. Əskərindən, ən sadə sırav əskərindən tutmuş Ali Baş Komandanına qədər. Hər kəsə ürəkdən təşəkkür edirəm. Var olun ki, bizə bu hissi yaşatmışsınız. Daim olsun deyirəm, əbəd olsun deyirəm, Şuşa həmişə sarsılmaz olsun. Reportajı təqdim etdi xüsusi olaraq Kanal 13 tamaşaçıları üçün Şuşa şəhərindən Arifə Əliyeva.